Hər vaxtınız xeyir. Yenə dələk çəkmələr. Söhbət Qərbindirsə ölkələrindən və bu ölkələrin əlində alətə çevrilmiş Viktoriya loğlandı, Soros, Feto kimi təşkilatlardan və şəxslərdən gəlir. Diqqətlə vəziyyətə nəzər salaq. 20-ci ildən sonra Azərbaycan müharibədə qalib gələndən sonra dünyanı bir sıra ölkələr birdən başa düşdü ki, Azərbaycanla tamamilə başqa bir formada danışmaq və dialoqlar aparmaq lazımdır. Aydın desə, Azərbaycanın özün müstəqil siyasəti var və bu müstəqil siyasəti istədiyi kimi də həyata keçirir. Bu, təbii ki, qərbin bir sıra dövlətlərinə qətiyan sərfi etmir. Onlara marionet rejimlər və marionet dırnaq arası ölkəlik cəllərləri lazımdır. Və məs Azərbaycanın istər siyasi, istər hərbi, istər iqtisadi nöqteyi-nəzərdən yürütdüyü siyasətin müqabilində bir sıra qərb dairələri regionda istədikləri siyasəti həyata keçirə bilmirlər. Və belə olan halda Azərbaycanla qarşı müxtəlif vasitələrdən istifadə olunur. Və yeni vasitələr hər biri hər dəfə sanki hərbi poliqonda olduğu kimi yoxlamalardan keçilir. Tutdu ya tutmadı. Tutmur. Və belə yəhsə tutmayacaqdır. Çünki yalan ayaqdır, amma yerəmiş. Elə bu istiqamətdə danışmağın niyyətimiz var. Millət vəkili Cəvanşir Fəziyev realitivdə qonağımızdır. Cəhmətəm hər vaxtınız xeyr qoyuram. Həqiqətən də vəziyyətə nəzər salanda görmək mümkündür ki, Azərbaycana qarşı hər vasitədən istifadə olunur. Əvvəlcə radikal müxalifət, sonra hətta feministlərdən belə istifadə edirdilər. Ə, radikal dini cərəyanlardan istifadə etmək istədilər və hər dəfə də bunların hər biri iflasa uğrayır. İqtisadi nöqteyi-nəzərdən də bizə zərbə endirmək istədilər. Bunu da hər halda bizələ bj üzərimizdə ümumilikdə belə götürəndə məsə Azərbaycan qarşı Azərbaycanın bu müstəqil dövlət kursuna qarşı atılan addımların bu ana kimi qısa bir təsnifatını verəy və bundan sonra bizimə gözləyə bilər. Bəli, əslində bunu siyasi ədəbiyyatda rəqabət adlandırırlar. Biz bəzən Yəni bu təzyiklərə məruz qalan ölkələr bunu düşmənçilik deyə adlandırır, Hı. amma siyasi termin olaraq rəqabət daha ə, ə, ədəbli şəkildə rəqabət adlandırılır və buralar bu rəqabətin tarixi də çox böyükdür. Orta əsrlərdə dünyanın ən başlıca siyasəti müstəmləkəçilik siyasəti idi, yəni güclü dövlətlər arasında rəqabət müstəmləkələr, yeni müstəmləkələr əldə etmək və müstəmləkələr ərazilərini genişləndirmək və həmin əraziləri qarət etməkdən ibarət idi. Kim bu sahədə daha çox uğurlu olursa, o dünyanın aparıcı dövləti olurdu. 19-cu əsrin sonuna doğru bütün dünyada müstəmləkecilik ləğv olunması haqqında qərar qəbul olundu və bundan sonra güc sahibləri olan dövlətlər yeni üsullarla axtarmağa başladılar. Və bu yeni usullar da ə, hansısa digər şəkildə artıq daha çox siyasi təzyiq, indiki dilləndəsək yumşaq güc vasitəsilə təzyiq etmək və digər ölkələri ə, öz təsiri altında saxlamağa davam etməkdən ibarətdir bu siyasətin məqsədi. Və ə, elə 19-cu əsr sonlarından başlayaraq bu günə qədər davam edən rəqabətdə əsas silah ə, demokratiya, insan hüquqları kimi liberal ə, dəyərlər adlandırılan Bir çox anlaşlar ətrafında manipulyasiya etmək və e, dövlətləri, xüsusilə yeni müstəqillik əldə etmiş dövlətləri beynəlxalq arenaya çıxmaqdan ləngitməyə çalışırlar. Niyə? Çünki 200-ə yaxın dövlət var dünyada və bu dövlətlər arasında rəqabət əgər idarə olunmazsa, nəzarət olunmazsa eee global idarəçilik uğrunda gedən mübarizədə bir sıra yeni dövlətlər meydana çıxablar. Mısır, Türkiyə kimi dövlətlər və ya Hindistan və ya Braziliya kimi dövlətlər necə ki biz müşahidə edirik ki, son onilliklərdə onlar ə, dünyanın idarə olunmasına iddia edən dövlətlərdir. Eee baxın, yüz ilə yaxın bunun qarşısını almağa çalışdılar, amma 100 ildən sonra yenə də Türkiyə, Hindistan, Braziliya kimi iddialı dövlətlər ortaya çıxdı. Və bu daimi prosesdir. 91-ci ildə Sovet İttifaqı sökülədi. 15 müstəqil dövlət ha. yarandı və bu dövlətlər arasında da iddialı dövlətlər ola bilər və bu tam təbii normal iddiadır. Hər bir dövlət öz təhlükəsizliyini təmin etmək üçün öz müstəqil siyasətini yeritməyə çalışır və Azərbaycan da o cümlədən. Və ona görə həmin dövlətlərdən biri kimi Azərbaycana da baskılar elə həmin dövrdən var. 91-ci ildən başlayaraq var. İlk illərdə hakimiyyətdə olan qüvvələrin zəif və gücsüz olduğunu görərək onları dəstəkləyirdilər və çalışdılar ki, belə-belə də davam etsin. Lakin 93-cü ildə Heydər Əliyevin hakimiyyətə qayıtması dünyada güc sahiblərini, eləcə də regiona müdaxilə etmək isteyen, regionda nüfuz sahibi olmaq istəyən dövlətləri təşvişə saldı. Və o zamandan başlayaraq Azərbaycan daxilində Azərbaycan dövlətini zəiflətməyə, sarsıtmağa ə e, doğru atılan addımların sayı həddindən artıq çoxdur və onlar çox müxtəlif istiqamətlərdə baş verir. Bu həm iqtisadi sahədə, Əh. həm siyasi sahədə, həm elin mədəniyyət sahəsində çox müxtəlif üsurlardan istifadə etmək etməklə Azərbaycanı təzyiq altına salmaq və onu müstəqil siyasətdən geri çəkilməyə məcbur etməkdir. Qarabağ münaqişasının həll olunmaması, 30 ilə yaxın dondurulub saxlanması da məhz bu məqsədə xidmət edirdi. Başda nə oldu? Gördüyünüz kimi dünyanın heç bir güc mərkəzi Qaraqabğ münaqişasının çözülməsinə qərar vermədi. Azərbaycan özü bu qərarı verdi. Və bu da dünya üçün gözlənə bilməz bir hadisə idi ki, Azərbaycan kimi miqyasca kiçik bir dövlət bu qədər cəsarətli qərar qəbul etsin və Amerika Birləşmiş Ştatları, Fransa və Rusiya kimi nəhəng dövlətlərin həll edə bil bilmədiyi bir məsələni 44 gün ərzində həll etsin. Bu əlbəttə həmin o danışdığımız rəqabət prosesində aparıcı rol oynayan dövlətləri narahat edir. Buna görə də nə etmək lazımdır? Azərbaycan daxilində daimi narahatlıq yaratmaq lazımdır, daimi qeyri-sabitlik yaratmaq lazımdır ki, Azərbaycan e, digər dövlətlərin, o cümlədən həmin aparıcı dövlətlərin köməyinə və ya məsləhətinə ehtiyacı olsun guya. Amma əlbəttə Azərbaycan rəhbərliyi bütün bu siyasi gedişləri çox yaxşı anlayır və ə, çox adekvat da cavablar verir və bütün son ə, 20 ildən çox müddət ərzində biz görürük ki, Azərbaycan bu bu cür təzyiqləri raddedir və hər cür təzyiqə qarşı öz siyasətini ortaya qoyur. Burda indi bir məqamla məşğulmaraqdı, siyasi nöqteyi-nəzərdən bəta bilmədilər bəlli məsələdir. Hər bir hə. nöqteyi-nəzərdən baxanda ümumiyyətlə mümkün deyil hər halda. Qərbin özü ıı, artıq 2 ilə yaxın ki Rusiyayla döyüşür, hələ də ortalıqda işləyib yoxdur və başa düşmək mümkündür ki, onların gücü ıı, vəziyyətin pat vəziyyətdə, pat vəziyyətdə gəlib çıxması da məhz hər iki tərəfin gücünü göstərir. Bə Bu da belə ıı, iqtisadi nöqteyi nəzərdən və eləcə də məhz dediyiniz kimi ölkənin daxilində hansısa bir narahat edici məqamlar yaratmaq üçün radikal dini müxalifətdən istifadə elədilər. Alınmadı ameno və feministlərdən vəsar və ilax və, və sairlərdən belə yumşaq formada deyək ki, vəsairlərdən istifadə edərək və alınmadı. Ee, radikal müxalifət yenə də alınmadı. Amma bu dəfə iqtisadi məqamlara toxunaraq elementar Qubadibad oğlundan məs danışarkən düzdür, bu istiqaməti araşdırmalar gedir. Onun hansı istiqamətdə kiminə əlaqəli olması barəsində hələ araşdırma gedir. Amma fakt məs dediyinizdən çıxış şey eləyirəm. Mən belə başa düşürəm ki, baş tutmayan səhifələrin hamısı bağlanıb. Bu dəfə isə ölkənin içində konkret olaraq məs Qubad İbadoğlunun əli vasitəsilə vəziyyəti bir balaca dəyişmək niyyəti gətirdilər. Qubad İbadoğlu işlənməmiş kartdı xarç üçün. Eee bundan əvvəl bir çoxlarını hazırlayıblar, Azərbaycana qarşı qaldırıblar, onların səsinə və Azərbaycan hökuməti adekvat cavablar verib. Amma Qubad İbadoğludan indiyə qədər heç vaxt sifət olub baxmışdı. Hər çənd uzun illər ərzində o da həmin dairələrin ətrafında yerləşən bir insandır. Və iqtisadi nöqteyi nəzərdən deməsən, Qubad İbadoğlulu iqtisadi təzyiq amili deyil. Qubad İbadoğlunun yazdığı bütün yazılara baxsaz, orada iqtisadi məqalət apmaqçatın damsız siyasi məzmunlu məqalələrdir. Daha çox siyasi mahiyyət kəsb edir, nə iqtisadi. Eee, Quba İbadoğlu haqqında eləcə də digər radikal müxalifət Hı -hı. adlandırdığımız insanlar haqqında, eləcə də xaricdə öz udurnağarası əməllərinin dayılarını qoltuğuna sığınanlar haqqında Qərb xüsusi bir imic yaratmağa çalışır həmişə. Bəziləri haqqında hüquq müdafiəçisi, bəziləri haqqında jurnalist, güya ki bəziləri haqqında güya ki elin təmsilçiləri, e, alimlər hə. və s. və bununla Azərbaycana tərziq eləməyə çalışırlar ki, indi də başlayıblar güya ki Azərbaycanda alimi həbs ediblər. Eee bunu öz məsləhkaşları İngiltərədə London İqtisadiyyat Universitetinin Hı -hı. professoru adlandırırlar. Amma bunlar hamısı saxta imiclərdi. Bunlar xarici xüsusi xidmət orqanlarının yaratdığı imiclərdir. Siz Sabir Universitetinin saytına girib baxa bilərsiniz ki, Quba Dövlət Universiteti kimdir. Orda onun adı e, keçir vizitor kimi. Vizitor o adamdır ki, həmin universitetə daxil olmaq və onun kitabxanasından istifadə etmək hüququ var. Və salam bu hüququ da pulla alırlar. Hansısa beynəlxalq təşkilat və ya qeyri-hökumət təşkilatı pul ödür, onun əvəzində həmin universitetə giriş alınır. Və salam amma xariç Azərbaycana təzliq etmək istəyən qurbanlar. Bunu belə qalamaverdilər. Hətta onlar özləri də özlərini belə təqdim edirlər. Qubadov adoğlu, Cəmil Həsənli özlərini İngiltərədə hansısa universitetlərin professorları kimi təqdim edirlər. Amma baxın, professor bir statusdur, ki, onun sənədi olur. Ha, ha. Heç bu vaxta qədər Qubadov adoğlu və ya Cəmil Həsənli o sənədi göstəriblərmi Azərbaycana? Kiməsə göstəriblərmi? Və ya İddia edirlər ki, ingilis şagirdlərinə dərs verirlər. Hansı fənnlərlə dərs verirlər və hansı dildə dərs verirlər, o çox maraqlıdır. Əgər bunlar doğrudan dərs verirlərsə, həmin mühazirələrdən 5 dəqiqəlik videonu indiyə qədər göstəriblərmi? Yəni Cəmil Həsənli, Hübaddibədoğlu da, onun kimi xaricdə e, e, məskən salmış adamlar da onlar xüsusi xidmət orqanları tərəfindən orada saxlanılan təmin olunan maddi cəhətdən insanlardır ki, istənilən vaxt Azərbaycanə qarşı istifadə olunsun. Baxın, Azərbaycanda kim Azərbaycan maraqlarına qarşı çıxış edirsə, onun mütləq üç statusdan biri var. Ya jurnalistdir, ya qeyri-hökumət təşkilat təmsilçisidir, ya da ki, elm xadimidir. Amma dəriniyə baxanda nə jurnalistin jurnalist ixtisası var həmin jurnalistin. Nə o GHD təmsilçisinin başqa sahədə hər hansı bir fəaliyyəti olub ümumiyyətlə. Ola bilər ali təhsil alıb amma heç vaxt işləməyib və Hı -hı. xüsusi xidmət orqanları tərəfindən bu fəaliyyətə cəlb olunub. Və yaxud alim dediyiniz Qubadibad oğlu, alim dediyimiz Qubadibad oğlunun hansı el məsərləri var? Onu e, Azərbaycanda kim oxuyub və onu kim təhlil edib? Və ya xaricdə hansı elmi əsərləri çıxıb? O daha çox siyasi Lex Sky-la yazılar yaza bloqerdir. Və bu xarici güclərin əlində Azərbaycanə qarşı təzyiq vasitəsidir. Amma Azərbaycan hökuməti əldə olunmuş indi hər hansı bir sübutlar və ya dəlillər var ki, həbs olunub və ə, ə, Azərbaycan hüquq mühafizə orqanları bu barədə də açıqlama veriblər. Amma hələ istində başlamayıb. İndidən Ee, Azərbaycana qarşı həmişə çıxış edən ənənəvi e, qurumlar, beynəlxalq təşkilatlar artıq onun cinahsız olduğunu iddia etməyə başlayıblar. Bu necə olar? Açarışma gedir. Əgər bu Avropada e, və Qərbdə baş versəydi, deyərdilər ki, yoxsuz nə danışırsınız, hələ sintaq getməyib. Hı -hı. Amma Azərbaycanda hələ sintaq başlamayıb, onlar artıq deyirlər ki, bu cinahsızdır. Cinahsızdır və ya cinahsız deyil biz deyə bilərik. Bunu sintaq göstərəcək. Amma Məs xarici də yerləşən e, bu bir sıra beyinəqaq təşkilatların, qeyrihökumət təşkilatlarının bu qədər hakimiyyət almazı onun göstərir ki, demək ki, bu adamlar məs onların marağında idi həmişə və bu gün də onların marağındadır və gələcəkdə də onların marağında bu kimi adamlar olacaq və bunlar Azərbaycan maraqlarına qarşı çıxan, Azərbaycanın müstəqil siyasət həyata keçirməsinə mane olmağa çalışan insanlardır ki, onlar vətənə yox vətənə düşmana xidmət edirlər. Bu çox sadə bir həqiqətdir. Onda məs Noeland, Soros, FETO kimi qurumlardan düz bir şəxsdən ağıllı, onu da qurum sayaq. Məs bunlardan faktiki olaraq gələcəkdə Azərbaycanə qarşı növbəti addımları və növbəti ssenariləri gözləmək mümkündür. FETO və ə, Soros oldu. Bunlar çox böyük layihələrdir. Hı -hı. FETO Cheçən əsrin ortalarından başlayaraq, soyuq müharibə dövrünə başlayaraq bütün şərq dünyasına qarşı hazırlanmış çox böyük bir e, əməliyyatın layihəsidir. Mm -hmm. Və o bu, bu dünənki sırağa güncə və yaxud günəldə başlayan bir e, əməliyyat deyil. Əsas e, məqsəd bu ölkələrdə müsəlman dünyasında qərbə loyal qüvvələri hakimiyyətə gətirmək və müsəlman dünyasına aid olan ölkələri elmi texnologiya proqresdən təcrid etmək və həmişə asıllığıqda saxlamaq. Yəni verilişimizin başlanğıcında danışdığımız müstəmləkə asıllığını bu şəkildə davam etdirmək. Baxın, Feto layihəsinin məqsədi budur. Soros layihəsində məqsəd odur. Amma o daha çox siyasi istiqamətdə. Amma Feto daha çox iqtisadi, administrativ istiqamətdə. Feto nə edirdi? Adamlarını devlet kurumlarına yerleştirildi. ve daha ha. çok inzibati istiqamətdə ha. hakimiyyətəələ keçirtmək. Soros nedir? edir? Universitetlər açır. E, müxtəlif ölkələrdən yeni inkişaf etməyikdə olan ölkələrdən gəncləri aparırlar Avropaya, Qərbə, orada onları öz istədikləri istiqamətdə yönəldirlər və sonra öz ölkəsinə göndərirlər və orada da onları dəstəkləyirlər ki, hakimiyyətə də gətirib çıxarsınlar. Və hakimiyyətə çıxarandan sonra bu ölkələrin siyasi elitaları həmin dövlətlər üçün çalışacaq, öz xalqı üçün çalışmayacaq. Afrikada bu gün nə baş verir? Afrikalı ölkələrdə Paxtimet elitaları kimlərdir? Adadan onları vaxtı ilə müstəmləkə əsrlığında saxlayan dövlətlərdə təhsil almış, onlar tərəfindən manqurtlaşdırılmış Hı -hı. Afrika xalqının nümayəndəsidir. Amma o öz xalqının maraqlarının əleyhinə olaraq Fransaya, İspaniyaya, Portuqaliyaya, Amerikaya və s. alışdırılır. E, yəni eyni prosesi Soros fondu həyata keçirir və digər inzibati və iqtisadi e, rıçaqlar vasitəsilə ölkədə loyal qüvvələri hakimiyyətə gətirmək işini isə FETO təşkilat həyata keçirir. Və bunlar çox böyük layihələrdir. Baxın, FETO layihəsinin məsalan 70 ildən çox yaşı var. Eee, Soros fondunun da ən azı bir 40 il yaşı var. Yə bu yeni müstəmləçətçilik formalarını işə salmaq, mexanizmlərini işə salmaq üçün alətlərdir. Həm Soros fondu, həm Feto. Və bunun kimi ola bilər ki, çoxsaylı belə layihələr var, bizim bilmədiyimiz. Hı -hı. Müxtəlif ölkələrdə müxtəlif layihələr həyata keçirilib. Bəlkə ola bilər ki, Av Afrika dietəsi üçün tamamilə başqa bir layihə keçərlidir. Amma müsəlman şərq dünyası üçün Feto ən böyük layihə olub. Soros ümumiyyətlə bütün Avrasiya E, kontinentü üçün eee qərb dairələrinə loyal adamların hakimiyyətə gətirilməsi məqsədi ilə hazırlanmış bir layihədir. Və bu layihələrdə əlbəttə Azərbaycanlılar da iştirak ediblər. Onların bir qismi zamanında anlayıb bu cədişləri və geri çəkilib. Hı hı. Bir qismi isə e, geri çəkilməyib və geri çəkilməyəndə əlbəttə əvvəl-axır e, Azərbaycan hüquq mühafizə orqanları tərəfindən aşkar olunur və e, ifşa olunur. Və e, bu gün də biz onun şahidiyik. Bu əvvəllər daha çox idi əlbəttə. Hı -hı. Baxın, indi bu son 1-2 ildə ə, bir neçə jurnalistlər də həbs olunub. Bir sıra jurnalistlər. Hı -hı. Amma onların heç də aფილი eləmirlər. Çünki onlar artıq ifşa olunmuş və istifadə olunmuş kartlardır. Hı -hı. Onlar da üstə həbs olunurlar rüşvət üstündə. Amma bu rüşvət faktını Azərbaycan hüquq mühafizə orqanları sübut etməsə idi, hə. Onlar da Azərbaycan dövlətinə qarşı qəlbin əlində silah çeviriləcəydi. Necə ki rüşvət faktı sübut edilənə qədər elə onlardan da silah kimi Azərbaycan dövlətinə qarşı istifadə olunurdu. Ermənlər nə yazırdı? Burada da həmin şey təkrar Həm. yazılırdı. E, Qarağaqda yaşayan ermənlər hansı dinə rəisi sururdu? Baxın, indi Əli Kərimlinin yandakı dəstə nə deyirdi? Bu bu günlərdə bir video YouTube, YouTube kanalında bir video izlədim. Toluk Yaqub oğlu deyir ki, örmənlər onlara status verilməlidir. Yəni bunlar Ermənistan rəhbərliyi ilə və Ermənistanı dəstəkləyən bir sıra beynəlxalq təşkilatlarla eyni sözü, eyni tələbi arzurlar. Onlar demək ki, Azərbaycan xalqının düşmanlarıdır. Və Azərbaycan hüquq mühafizə orqanları da adekvat tədbirlər görməlidir və görür. Minnətdaramsa Cəvanşirəm, çox sağ olun belə əməli başdır. Geniş şərhlə görə və vəziyyətin reallığı açıqlağlıqla başdır. Çox sağ olun. Oğurlar olsun. Millət fəxri Cəvanşir Feyziyev real intervidə bizim qulağımız idi. Salamat qalın. Əsas odur.